Muhterem Prezident, Cenab Müzaffer Ali Başkomandan, emrinize esasen Azerbaycan ordusu Laçın şehrini Labuk, Sus, Yaşay... Laçın şəhərinin nəzarətimizə keçməsini General-Mayor Kənan Seyidov Prezident İlham Əliyevə məruzə edib. Bu barədə Telegram kanalları məlumat yayıb. Qeyd edək ki, bugündən etibarən Laçın rayonunun mərkəzi və ətrafında olan Zabux eləcə də Sus kəndləri Azərbaycanın nəzarətinə keçib. Möhtərəm Prezident, Cənab Müzəffər Ali Başkomandan, əmrinizə əsasən Azərbaycan ordusu Laçın şəhərini Zabux, Sus, Yaşayış məntəqələrini tam nəzarətə götürdü. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanı. Mərcə etdi Ordu Korpusunun komandiri General Mayor Kənan Seyidov. Yaşasın Azərbaycan, yaşasın Müzəffər Ali Başkomandan. Qarabağ! Ola!